İnşallah ki Qarabağa gedin. Mən sizə qeyd eləyərəm. Çox çox sevirəm. Bütün mənim əlimdən gələnləri sizinlə özüm gəlmişəm sizinlə danışam. Sizin problemlərinizi öyrənim və sizə söz verirəm. Həm cənab prezident, həm mən. Allah sizin sizi qorusun, sizi də qorusun. Mən bilirəm siz çətin vəziyyətdə yaşayırsınız. Bəli, çox çətin. Yolda olan yerdə çətinlik yoxdur. Bilirəm ki, çətin vəziyyətdə yaşayırsınız. Yararsız binalarda. İnanın mənə, tapşırığımla yeni yol xəritəsi hazırlanır. Bir-bir bütün yataqxanalarda, bütün pansionatlarda həm Nazirliyin, həm Heydər Əliyev Fondunun əməkdaşları, həm Regionların İnkişafı Fondunun əməkdaşları gəzəcəklər, araşdıracaqlar, insanlarla görüşəcəklər, bütün problemləri öyrənəcək. Lazımdırsa özüm də bütün pansionatlar özüm edəcək. Allah sizdən razı olsun. Prezidentin diqqətində ən vacib məsələ məcburi köçkünlərin və qaçqınların yaşayış şəraitini yaxşılaşdırmasıdır. Və bugünə qədər çox böyük işlər gördük. Şükür Allah. 20.000-dən artıq insan evdə təmin olunur. Və təmin olunacaq. Bu son illərdə mən baxdım, müsbət dinamik. Əgər 17-18-ci ildə 6.123 mənzil təhvil edilsin. Bu il təkcə bir il ərzində 6.000 mənzil təhvil edilsin. Allah verir. Biz sizə minnətlərdir. Biz sizə minnətlərdir. Bizim də evlə qarşımızda artıqlanması ilə. Çünki bütün bu qaçqınlar məcbur götürürlər. Hər biri sizdən razıdır. Mən onu hissedirəm, inanın. Mənim güc mənbəyim sizsiniz. Çox sağ olun. Hər zaman arxanız. Hər zaman mənim borcumdur. Mən sizin yanımdan. Çox sağ olun. Azərbaycan xalqına çox kömək edə bilirsiniz. Mehriban xanım, sağ olun, var olun. Prezidentimiz sağ olsun. Mən sizi gəlmişəm ki, sizin yaşayış problemi həll edilsin. Çox qısa bir zamanda normal yaşayış şəraiti təmin olsun. Bilirsiniz, həm Azərbaycan dövləti, həm prezident, həm şəxsən mən, mənim borcumdur. Mən deyirəm, mən bütün bu problemləri gündəlik fəaliyyətimdə məhz bununla məşğul oluram. Ona görə indi çıxış yolları da var. Bugünə qədər çox işlər görülüb. 300.000-dən çox qaçqınımız və köçkünümüz, elmən təmin ol. Amma yenə də hələ bu problem var. Biz gərək biz özümüz üçün bir proqram yaradaq da ardıcı olaraq bütün bu məsələləri artıq həll edək və bütün soydaşlarımızı normal yaşayış şəraitində təmin edək. Və mən bu yolda əlimdən gələni hər şey eləməyə lazımdır. Çox qısa bir zamanda normal ev şəraitində. Allah köməyiniz. Mən xüsusən gəlmişim ki, yataqxanada olan vəziyyətlə özüm görürüm və görürəm ki, mümkün də yeni vəziyyətdə yaşamaq çox çətindir. Uzun indi ki, orada yaşamışsınız. Ona görə indi artıq bizim planlarına uyğun. Çox qısa bir zamanda, tamamilə yeni inşa olunmuş Qovuda və qəsəbəsində. Çox təşəkkür edirik. Məktəbin də orada yerləşməsi üçün mən indi bütün göstərdim. Çox sağ olun. Sizə minnətlər. Allah köməkdə. Çox sağ olun. Mən həmişə demişəm, Mehriban xanımın izi olan yerdə heç bir üsul olur. Çox sağ olun. Siz də güzələ rəsiniz də bilin ki, sizin sözləriniz, sizin dəstəyiniz, sizin məhəbbətiniz mənim üçün ən əsas güc mənbəyidir. Mən bunu görəndə daha da çox işləməyə hazıram və mənim vəzifəm var. Mən sizi hər zaman sizin yanınızda. Qarabağ problemi ölkəmizin ən böyük problemidir. Daim prezidentin diqqət mərkəzində bu münaqişənin nəticəsində torpaqlarımızın inşa altına düşmək nəticəsində soydaşlarımız qaçqın və məcburi köçkün həyatını sürməyə məcbur olan soydaşlarımızın problemləri hər zaman mən sizə deyim, mən hər bir vətəndaş kimi, hər bir vəzifəli insan kimi mənim ən böyük vəzifəm, ən böyük borcum məhz bundan ibarətdir. Bura gəlməmişdən əvvəl Bakıda pansionatda, yataqxanada məsulaşmış soydaşlarımızla görüşüm. Çox yaxın vəziyyətdə yaşadım. Çox təhlükəli vəziyyətdə. Və deyirəm, onların hamısını normal ev şəraiti ilə təmin etmək sağlam xoş gördüm. Bizim dövlətimizin, bizim prezidentimizin və şəxsən mənim ən vacib vəzifəmdir. Və inanın ki, bu istiqamətdə bütün lazımlı işlər görülüb. Bu vaxta qədər, o qədər işlər görülüb. 300.000-dən çox soydaşlarımız evlə təmin olunub. 103 yeni qəsəbələr salınıb, şəhərciklər salınıb.
şəhərci təkcə yaşayış evi deyil, onu yaratmaq üçün onun infrastrukturu var, məktəbləri, bağçaları, su, qaz, işıq çəkilib, asfalt yolları salınıb. Amma yenə də hələ ki ağır vəziyyətdə yaşayan insanlarımızın taleyi, onların həyatının yaxşılaşdırılması üçün əlimizdən gələn eləyici və bugün belə bir gözəl hesabədə olmaq mən çox şadam, çünki mən hatırlıyorum. Biz çox sevindik, sizin kimi bərabər bu yerində iştirak etmişdik. Və görürəm ki, siz çox gözəl, rahat şəraitdə yaşayırsınız. Çox arzum olur ki, hər bir qaçqın və köçkün var, məhz belə şəraitdə yaşasın. Və biz buna nail olacaq. Mən əminəm, buna da iradə də var, imkan da var. Yardımcıl olaraq bütün bu məsələlər öz həllini tapacaq. İnşallah Qarabağ problemi də öz həllini sülh yoluyla, beynəlxalq hüquq norm, prinsiplər əsasında gəlir öz həllini tapsın, soydaşlarımız doğma torpaqlarına qayıtsın. Hələ ki isə bütün bizim soydaşlarımızın normal yaşayış şəraiti ilə işlə təmin etmək Azərbaycan dövlətinin ən əsas vəzifəsidir və inanın ki, bu sahədə bütün lazımlı işlər, addımlar atılır. Uzun bir prosesdir, çətin prosesdir, böyük maliyyə tələb edən prosesdir. Amma yenə də bütün lazımlı addımlar atılır və bu istiqamətdə işlər davam edilir. Və gözəl, yaxşı, müsbət dinamika var. Əgər 17-ci, 18-ci il ərzində 6126 mənzil təhvil verilib. Bu il, təkcə bir il ərzində 6000 mənzil təhvil veriləcək və yəni o deməkdir ki, 6000 ailə soydaşlarımızın yaşayış şəraiti yaxşılaşacaq. Buna görə mən sizi görməyə hər birinizə çox şadam. Sizin hansısa problemləriniz var, xahişləriniz var. Mən hər zaman köməklə hazıram. Hər zaman sizin yanınızda hazıram. Hər şey yaxşıdır. Çox gözəl şəraiti, havası, çox gözəl. Hər şey hədiyələriniz üçün də çox sağ olun. Hər şey yaxşıdır. Hər şey yaxşıdır. Allah sizə can sağlığı versin. İki balaca gözəl bala kimin uşaqlar? İki balaca sizin çox gözəl oğlanlar. Amma mənə də söylədilər ki, bağça çalışma, elə mi? Bağça fəaliyyət göstərmirəm. Onu da mən göstəriş verəcəm ki, çox yaxın zamanda fəaliyyətdə başlasın. Çünki bu da vacibdir. Siz işləyirsiniz yəqin uşaqların bağçada olmağı. Ona görə çox şadam. Sizləri görməyə çox şadam. Bizdə heç bir problemimiz yoxdur. Çox, çox gözəl şəraiti var. Sizlə çox sağ olun ki, bizim qəsəbəyə gəlmişsiniz. Çox sağ olun. Bu qəsəbənin təməlini siz qoymuşsunuz. Bəli, açılışında da şəhərdir. Mən keçmiş Qarabağ müharibəsi döyüşçüyəm. Son zamanlar ölkədə gələn proseslər, yəni bu sosial müəmmətlərin mütbaqı qaldırılması bizi çox sevindirir. Qarabağ müharibəsi veteranlarının əllərini, ötən prezidentimiz 50% müəmmətlərin artırılması, biz ona təşəkkür edirik. Bizim burada bu parkda yaşayışımız, sürəyə görüşmüş kimi yaxşıdır, narazılığımız yoxdur. Gözəl evlərlə təmin olmuşum. Mən bir Qarabağ döyüşçüsü kimi Ali Başkanından indiki hal-hazırda apardığı siyasəti dəstəkləyirəm. Eyni zamanda döyüşçü yoldaşlarında hər zaman torpaqlarımızın azad olması uğrunda əgər ötən prezidentimiz lazım bilərsə torpaqlarımızı alınmaya hazırıq. Amma eyni zamanda indiki hal-hazırda vəziyyəti təhlil edəndə Azərbaycan Qafqazda söz sahibidir. Bizim bugünkü gündə bu vəziyyətə düşməyimiz keçmiş hakimiyyətin bəlasını, indi də bəlasını çəkirik. O zaman Heydər Əliyev dərdi oldu. Bəli, Heydər Əliyev əgər hakimiyyətə həmin illərdə gəlsəydi, bəlkə də bu bəlalar bizə qismət olmadı. Mən sizə, cənab prezidentə, bunu öndərimiz Heydər Əliyevində onu davam etdirdiyinizə görə dərin təşəkkürümüzü bildirirəm. Allah sizin canınızı və ötən prezidentinizi. Sağ olun, çox sağ olun, çox sağ olun. Mənim də, mənim də təşəkkürümə qabul edin. Bilin ki, həm prezidentin, həm mənim ürəyimdə daim sizə qarşı böyük hörmət, böyük məhəbbət var. Böyük istək var ki, ağır prosesdir, uzun prosesdir. Biz də istəyirik daha tez olsun. Bütün bu planda olan tədbirlər həyata keçirilsin. Böyük maliyyə dəstəyi lazım. Amma yenə də qeyd edirəm, irad var. Ardıcıl olaraq bütün bu problemlər həll olunacaq. Çünki bizim üçün hər bir vətəndaşımız, xüsusilə də bu işğaldan əzab çəkən, bu münaqişədən əzab çəkən, öz doğma torpaqlarından qaçqın düşmüş, öz doğma evlərini itirmiş vətəndaş.